Azərbaycanın yeni təyin olunmuş kənd təsərrüfatı naziri İnam Kərimov fəaliyyətinin 3 əsas prinsipini açıqlayıb. Bunlardan birincisi, kəndli və fermerlərlə daha yaxın olmaq, onların qayğısını daha yaxından hiss etmək, daim onların yanında olmaq. İkinci fəaliyyət prinsipimiz, istiqamətimiz, düzgün və səmərəli idarəçilik, şəffaflığın təmin edilməsi, hesabatlıq, negativ hallara qarşı mübarizə və ən böyük fəaliyyət istiqamətlərimizdən və prinsiplərimizdən biri də üçüncü olaraq kənd təsərrüfatının inkişafında innovasiyaları tətbiq etməkdir. Ekspertlərin fikrincə, aqrar sektorda innovativ ideyaların tətbiqi və şəffaflığın gücləndirilməsi daha çox yeniliyin elektronlaşmanın tətbiq edilməsinə şərait yaradacaq. Kənd təsərrüfatında əmək qabiliyyətli əhalinin 37%-ə yaxını çalışır. Bu da aqrar sektorun həm ərzaq təhlükəsizliyinin, həm də məşğulluğun formalaşması baxımından aparıcı rolundan xəbər verir. Azərbaycan ənənəvi aqrar sahədə təcrübəsi olan bir ölkədir. Məsələn, biz deyək ki, üzümçülük və üzümçülüklə bağlı olan şərabçılığın inkişafı təcrübəmiz var. Eyni zamanda texniki bitkilər, pambıqdır, ipəkçilikdir, bununla bağlı böyük potensialımız var. Bunlar təbii və indi şəkər çuğunduru və s. Yəni, digər texniki bitkilərin becərilməsi, bu belə deyək, inkişafı və bununla bağlı olan ərazi istehsal komplekslərinin yaradılması. Və yaxud da istehsalın, deyək, enerji və yaxud da xammal mənbələrinin yaxınına yerləşdirilməsi siyasəti. Məsələn, iri zavodlar artıq o xammal mənbələrinin yaxınlığında yerləşdirir. Bunun üçün lazım olan enerji mənbələri artıq inkişaf elətdirir. Yəni, bu tendensiya regionların inkişafı strategiyasının davamıdır. Bu bir məsələ. Ekspertlərin fikrincə, Nazirlər Kabinetinin tərkibindəki dəyişikliklər ölkədə islahatların davam etdiriləcəyi və dərinləşəcəyindən xəbər verir. Növbəti 7 il üçün nəzərdə tutulmuş dünya təcrübəsinə uyğun yeni struktur islahatları iqtisadiyyatda rəqabətin formalaşmasına dəstək verəcək. Nazirlər Kabinetinin tərkibi formalaşmamışdan öncə eyni zamanda bir sıra struktur islahatları həyata keçirildi. Bu həm bizim uzun müddət təklif etdiyimiz istehlakçıların hüquqları müdafiəsi ilə bağlı qurumun ayrıca dövlət qurumu səlahiyyətinin verilməsi, statusunun verilməsi ilə bağlı idi və nəticə itibarilə yeni bir dövlət qurumunun yaradılması, bazarda rəqabətin müdafiə edilməsi, istehlakçıların hüquqlarının qorunması, eyni zamanda sahibkarlığın dəstəklənməsi baxımından çox vacibdir. Azərbaycanın yeni əmək və əhalinin sosial müdafiəsi naziri Sahil Babayev də bugün nazirliyin kollektivinə təqdim olunub. Növbəti illərdə sosial layihələr prioritet olaraq qalacaq. Ölkədə özünü məşğulluq proqramının tətbiq edilməsi və bunun əsasında 2018-ci ildə 35 milyon manatdan artıq vəsaitin xərclənməsi nəzərdə tutulur. Bu da ünvanlı sosial yardım alan vətəndaşların özünə məşğulluq proqramı çərçivəsində artıq sahibkara çevrilməsinə imkan verəcək. Bu, az təminatlı vətəndaşlarımızın sahibkara təşəbbüslərinin dəstəklənməsi və eyni zamanda sahibkarlıqla məşğul olan vətəndaşlarımızın xüsusən regionlarda sayının artmasına imkan verəcək. O baxımdan növbəti 7 ildə sosial proqramlar və sosial layihələr prioritetdir və nəticə itibarilə xüsusən də iqtisadi siyasətin və iqtisadi islahatların dərinləşməsi həm də sosial proqramların maliyyələşdirilməsi üçün bir baza formalaşdırılacaq. Digər mühüm məsələ Prezident İlham Əliyevin mədəniyyət və turizm sahəsində dövlət idarəçinin təkmilləşdirilməsi ilə bağlı bəzi tədbirlər haqqında sərəncamı əsasında Dövlət Turizm Agentliyinin yaradılması oldu. Agentliyin fəaliyyəti turizm sahəsində islahatların sistemləşdirilməsinə imkan verəcək. Bu da turizmin inkişafına daha sistemli yanaşmanı bu sahədən əldə olunan gəlirlərin artmasını təmin edəcək və bütövlükdə turizmin qeyri-neft sektorundakı payının çoxalmasına təkan verəcək. Xəyali Əziz, Seymur Quliyev, CBC.